Ukrayna silahlı qüvvələri son sutka ərzində Rusiya ordusunun 300 nəfər canlı qüvvəsini öldürüb. Ötən sutka ərzində Rusiyanın ən böyük itkiləri İzyum istiqamətində müşahidə olunub. Fevralın 24-dən bəri məhv edilmiş Rus hərbçilərinin ümumi sayı 23 minə yaxındır. Fevralın 24-dən Rusiya ordusunun itkiləri 1026 tank son sutka ərzində 18, 2471 zirehli döyüş maşını gündə 26, 451 artilleriya sistemi gündə 15 ədəd, 151 çox saylı buraxılış raket sistemi, 80 hava hücumundan müdafiə sistemi gündə 3, 192 təyyarə gündə 2, 155 helikopter, 1796 avtomobil və sistem gündə 20, 8 gəmi və qayıq, 245 operativ taktiki dron gündə 13, 32 ədəd xüsusi texnika. Ukrayna ordusu həmçinin 84 qanadlı raketi vurub.